Tələtuzluq mənimsəmə və rüşvət verməyə təhrik etmədə ittiham olunan təhsil işçilərinə hökm oxunub. Mədəniyyət və İncəsənət Universitetinin nəzdində Humanitar Kollecin şöbə müdiri Gülnarə İskəndərova, Tibb Universitetinin əməkdaşları Kəmalə Əliyeva və Elmira Babayevanın cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə onlar məhkəmə zalında həbs olunublar. İskəndərova 6 il 6 ay, Əliyeva və Babayeva isə 6 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, İskəndə və 2017-ci ildən etibarən qulluq mövqeyindən istifadə edərək Azərbaycan Tibb Universitetinin əməkdaşları ilə əlbirə olaraq ümumilikdə 21 nəfərdən Tibb Universitetində müxtəlif vəzifələrə düzəltmə qədi ilə 126500 manat alıb. İttihama görə vətəndaşlara qarşı dələduzluq edərək onlara rüşvət verməyə təhrik edib, universitetdə müxtəlif vəzifələrə işə düzəltmələrinə dair universitetin adından saxta əmrlər hazırlayıb. Xatırladaq ki, onlarla bağlı 2021-ci ilin dekabrında cinayət işi açılmış Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi işi araşdırmaya başlamışdı.